Noyabr'da gar yağdı. Noyabr'da ilk defaydı ki ümumiyyətlə mənim noyabr'da ad günüm olur, 8-i ad günüm olur. Her il bilirsiniz de noyabrın 8-i olur. Bəli, bəli, bilirik. Her il yağış yağırdı. Sen de hemen anandan olanda böyle bir şey olur. Qar yağıb. İndi sonuncu olmasın inşallah gələn il yağın qar yağar. Ama bu il mənim için çok garip oldu ki ad günümde yuxudan oyandım. Qarın yağmağının şahidi oldum. Biz neye göre? Çünkü ilk ümumiyyətlə ad günüdür ki, ötən ildən itibaren ümumiyyətlə belə isinmirsiniz nəsə, ona göre ola bilər. Artık ad günümüzdə də qar yağır. Ola bilər, nə bilim. Yo, bu il əksinə daha çox isindim. Çünkü necə yani? Yani əlavə tok cihazlarına ihtiyaç olmadı ilə. Kardeşim toku ara koşursunuz. Toku monitörler koşur de orada yani. Ola bilər. Evet. Siz pişik rəhbəri olsaydınız neyə edirdiniz? Ne rəhbəri? Pişik rəhbəri. Pişik rəhbəri. Valla, ben bilmirəm pişik nədir, ama mənə gəlir onun rəhbəri olmaq istəməzdim. Çünkü en azı haradasa əyləşəndə, harada işləyirsən, pişikin rəhbəri, yani biraz yaxşı səslənir. Hacı Bağlı Məmmət haqqı nə dərsiniz, ha? Ha, odur. Bəli, pişik, Bakı şəhər icra hakimiyyəti. Pişik, ha? Pişik, ha? O sürü yox, pişik, ha? Pişik. Ha, pişik başqa məsələ, pişik. Ha, pişik, ha? Pişik istəmərəm. Pişik rəhbəri olsaydınız, neyini yerdiniz? Valla elimden gelen yerdim ki. Elimizde ne gelir okumaqdan başka? Təsəvvür edirsiniz. Bakı şəhər icra hakimiyyəti neyinir? Heç nə. Hər səhər durur mahnı oxuyur. Başka? Heç nə. Qar yağmamışdan əvvəl çıxıb deyəcəm, deyirlər qar yağacaq. Hər halda o mövzuda mənim mahnılarım, mekanlarım çoxalar yəqin. Sizce Azərbaycan ərazisində ən ekstremal qış harda keçir? Bakıda bilirəm ki 9-cu mikrorayon Yasamal bu hissələrdə elə Aynes tərəfdə keçir. Ama bir de güneşli de yeri gelmiş yani. Azerbaycan'da ne bileyim Lerik'te. Lerik'te ekstremal. O hissələrdə olabilir. Sonra? Doğrudan çok ekstremal. Işıq yok, gaz yok. Orada da ardısı canavarlar oluyor. Hele üstte geldi çok çok uzun istedim. Yani rayon yerinden Bakı'da necədir fərq? Bakı'da ayak yolu evin içindədir. Ekstremal da akşam sizinle gece saat 3'de durursan 20 metre evden uzayda gelirsin. Oraya gidip çıkınca adamın iştahası ölür. Deməli, qar yağdı, Namiq. Azərbaycanda indiyə qədər çox görünməmiş bir hadisə ilə biz üzrəşdik. Hansı hadisə idi? Yəni, bir də görsün, ağaclar gedirsin və budaqları qırılıb belə, ağacların üsyanı ilə. Siz gördünüz ümumiyyətlə belə bir şeylər? Ümumiyyətlə, Bakıda ağac harada görürsünüz? Bu mənim başıma gəlir, çünki mənim bağımda da bağın ətrafına dövrə ağac əkdirmişəm və hər il bu küləklərdən də nədəndir? Onun qarşısını biz ala bilmirik. Yəni taxta ilə bağlayırıq, nə bilim. Bəlkə sizin fanatlarınız da çıxırlar. Yox, inanmıram. Siz evdə üzr istəyirəm, markada gəzəndə bəli, heç olmasa paparatsılardı, çəkirlər o ağacların arasında. Yox, bunu kürək eləyir. Mən yoxlatdırmışam, dəqiqləşdirmişəm. Yoxlatdırmısınız. Üzr istəyirəm, harda yoxlatdırmısınız bunu? Ekologiya və Təbii Sərvətlər Naziri gəlib yoxlayıb. Elə yox, o belədir. Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Proqnozlar Bürosunun Milli Hidrometeoroloji Bürosu. Mən çox uzatmadım ki, reklamların vaxtına girərəm birdən, ona görə qısa dedim. Eşitmişik ki, quşlar özünü öldürürlər, nə bilim, balıqlar özünü sahilə atırlar. Amma Bakıda nonsensdir. Nəsə biz üstündən keçdi, ağaclar da artıq özlərinə qəsd eləyirdilər. Görünür ağaclara, mən bayaq mahnımda dediyim kimi, yad nəfəs gətirib küləklər, ona görə küləklərə dözə bilmirəm. Hər zaman Bakının küləyinə dözüb, artıq yad nəfəsləri çox gəlir, əcnəbilər çox gəlirlər, gedirlər, biraz dəbimiz, yəni formamız dəyişir, ona görə siz ağaclar dəyişir. Əleyhinə deyiləm, təbii ki... Ağaclar müxalifətdədir. Əleyhinəyəm, amma belə deyək də, sırf azərbaycanlılar kimi mənim də bəzən Avropadan gələn yerli yersiz dəyərlər, nə bilim, başqa yerdən gələn dəyərlər mənə də çox incidir. Düşünürəm ki, yəqin ağaca da dəyər çıxır. Dəyər çıxır? Ağac. Sual verdi, sizi necə incidir? Fikrim ora getdi. Kardeş, sizi nə incidir və bu ağac kimi nə dəyər çıxır? Mən belə başa düşürəm ki, izah eləyə bilməyəcəm necə incidir. Qoy o ağrını elə özüm çəkməyəm. Son bir il ərzində həyatınızda hansı dəyişikliklər baş verib? İstədim, istəmədim. Şəxsi həyatım hər zaman gündəmdə olub. Həyatımda da nə baş verir? İnsanlar bunu görürlər, internet saytından izləyirlər. Nə baş verir həyatınızda? Yəni, insanlar izləyirlər, görürlər. Mən insan deyiləm, izləmirəm. İnsanlar izləyirlər, görürlər və bilirlər ki, nələr baş verir, Namiq? Artıq üçüncü kruqa gedir. Hər halda hər şey yaxşılığa doğru gedir. Eşdə evlənirsiniz. Ha, düz eşdə. Qışdan başladı, göttə araları fırlan, yenə gəldi bura. Deyil zəhmət olmasa, bu Ded Maroz olsaydınız neyini yerdiniz? Bir neçə gün əvvəldə yeri gəlmiş ki, Ded Marozun adı günü oldu, elə dünən.
Vallahi biri...